بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. Bağışlayan və mehriban Allahın adı ilə bugünkü söhbətimizi 30-cu cüzün digər bir surəsinin təfsiri ilə başlamaq istəyirəm. Keçən söhbətlərimizdə Nəbə surəsinin açıqlamaları, tərcüməsi və təfsiri ilə xidmətinizdə olduq. Nəzərinizə bir sıra mövzuları, incə məqamları, bəşəriyyət üçün lazım olan xəbərdarlıqları xatırladıq. Eyni zamanda gedəcəyimiz məkanın, hər bir insanın gedəcəyi məkanın hara olması barəsində, o böyük gündə, o qiyamətdə, o məhəddə baş verən hadisələr barəsində açıqlama verdi. Burada isə digər bir surə haqqında danışmaq istəyirəm. O surə Bələd surəsidir. Bələd surəsi Peyğəmbərimizin həyatı ilə bağlı olduğundan və Quranın nazil olduğu məkanla əlaqəli olduğundan və bir sıra özündə mövzuları əhatə etdiyinə görə mən bu surəni seçdim. İstərdim ki, bir neçə dərsdə, bir neçə söhbətdə bu ayənin, bu surənin ayələri ilə, təfsiri ilə məşğul olaq. Bələd surəsi Məkkədə nazil olmuşdur. 20 ayədən ibarətdir. Bildiyimiz kimi, hər bir surə özündə bir neçə məsələni ehtiva edir. Və bu surədə hansı mətləblərdən, hansı mövzulardan danışılacaq, onları öncədən açıqlasaq, qarşıda olan bəhslərimizin səmərəli keçməsi üçün faydalı olar. Digər surələr kimi də, Bələd surəsi də özündə bir çox mənalar ehtifa etmişdir. İstəyir Allah Taala bu surə vasitəsilə bizə bir neçə mövzunu çatdırsın. Bir neçə mətləbi bizə xatırlatsın. İlk olaraq, surənin birinci hissəsində bildiyimiz kimi bir sıra mənalı andlardan Allah Taala istifadə edir. Allah Taala bu andları içməklə biz bəndələrə, insanlara bildirmək istəyir ki, dünya həyatı çətinliklərlə doludur, əziyyətlərlə doludur və insan bunları bilməlidir. İnsan onları aradan qaldırmaq üçün həmişə hazır olmalıdır. Bu çətinliklərin aradan getmək üçün hazırlıq görməlidir. Digər bir məsələ, ayənin ehtiva etdiyi digər bir məsələ isə bu dünyada mütləq aramlıq və sakitlik, asudəlik intizarında olmaq yanlış bir fikirdir. Bu dünyada tam şəkildə sərbəstlik, asudəlik, rahatlıq mümkün deyil. Bunu kim fikirləşsə yalnız təsəvvürdür. Yalnız təsəvvürdür. Əbədi həyat və rahatlıq yalnız axirət aləmindədir. Allah Taala bu ayədə bizə bunu xatırlatmaq istəyir. Digər bir mövzu ayədə bizim üçün xatırlanır. Allah Taala bu ayələr içərisində bir sıra insan üçün bəxş etdiyi nemətlərdən söz açır. Və insanlar bu nemətlər müqabilində naşükürlüklər edir. O mətləblərə işarə edir. Ayənin son hissəsində isə əməli salih möminlər və günahkarlarla kafirlərdən ibarət olan iki qrup arasında söhbət edir. İki qrup barəsində söhbət edir. Onlar haqqında danışılır ki, bunların aqibəti necə olacaq? Axirətdə həyatları nə ilə nəticələnəcək? Hara edəcəklər? Hansı məqama, hansı məkana nail olacaqlar? Bu surəmizin özündə ehtiva etdiyi mövzular idi. Bildiyimiz kimi öncəki ayələrdə də, öncəki surələrdə də dedi ki, hər bir surəni oxumağın fəziləti var.
Bizim Bələd surəsi, bəhs etdiyimiz mövzumuz olan Bələd surəsinin özünün də oxumağının savabı, fəziləti vardır. Surənin oxunmasının fəziləti ilə bağlı Peyğəmbərdən nəql edilən hədisdə belə bildirilir. Kim bu surəni, yəni Bələd surəsini oxusa, Allah qiyamət günü onu öz qəzəbindən amanda saxlayar. Bu surəni oxumaq insanın ilahi əzabdan amanda qalmasına bərabərdir. Bəzən belə sual verilir ki, mən bu surəni ola bilər gündə 10 dəfə, 20 dəfə üzündən oxuyum, gedim. Yox, burada məqsəd imamlarımızın, Peyğəmbərimizin də buyurduğu kimi ayəni oxuyub, ona əməl edib, onun mənasını başa düşüb, onu həyatında icra edən, həyatı boyu o ayəni özünə örnək, nümunə götürən şəxslər üçün bu savablar aiddir. Bir nəfər günah əlidir, bu ayəni oxuyur, mən cənnətə edəcəm, Allahın əzəbindən əmanda qalacam, belə bir mövzular çətin məsələdir. Əlbəttə, hər bir şey ilahi rəhmətə bağlıdır. Allah təala xırda bir savablarla bəndəsini bağışlayır, bu ayrı mövzudur, ayrı məsələdir. Xırda bir işlərlə Allah təala öz bəndəsini bağışlayır, bu onun nə qədər mehriban, nə qədər bizə əziz olmasını çatdırır. Amma ümumilikdə surələr üçün buyurulan fəzilətlər, surələr üçün buyurulan savablar o surəni oxuyub həqiqi mənada ona mərifət tapmaq, onu Peyğəmbər kəlamı, Allah kəlamı, Cəbrail vasitəsilə bizlərə nazil olan bir kəlam kimi həyatımıza dəyərli bir mətləb kimi qəbul etmək və onu əməl etmək və bu sahələrdə, bu mövzularda, bu məsələlərdə insanlara həmin deyilən savablar bəxş olunur. Bu ayənin ünvanı Məcmualibəyan təfsiri 10-cu cild 490-cı səhifədir. Növbəti söhbətimiz ayənin özünün təfsiri barəsindədir. Keçən dərslərimizdə olduğu kimi bizim üslubumuz belədir ki, ayəni ərəbcəsini oxuyub, Azərbaycancasının tərcüməsini deyib, ona dair olan incəlikləri, məqamları, mətləbləri nəzərinizə çatdırmaqdır. Bu dərsimizdə də, bu surənin təfsirində də həmin üslubdan istifadə edəcəyik. Çünki bir çox alimlərlə olunan məsləhətlərdə, olunan söhbətlərdə bu üslubu məqsədə uyğun bilirlər. İnsanın yaddaşında bu üslub yaxşı qalır, daha səmərəli şəkildə ondan istifadə edə bilir. Ona görə də biz də həmin böyüklərimizin üslubundan istifadə edirik. Birinci ayə, Bələd surəsi birinci ayə. Bismillahirrahmanirrahim. La uqsimu bihəzəl bələd. And olsun bu müqəddəs şəhərə. Və əntə hillun bihazəl bələd, sənin məskunlaşmış olduğun şəhərə. Burada Allah Teala mətləbə andla başlayır. And içməklə bir hansısa bir mətləbi bizə xatırlatmaq istəyir. Ümumiyyətlə, Quranın üslublarından budur ki, dəyərli mövzuları and içməklə bizim nəzərimizə çatdırmaq istəyir. Bir şeyə and içiləndə insanın diqqəti ona qarşı cəlb olunur, fikirləşir. Görəsən, buna niyə and içir? Allah Teala and içməsi iki məsələyə görədir. Biri, and içilən yerin, şəxsin, məkanın, mövzunun, mətləbin özünün əhəmiyyətidir. Digər mövzu, bu and içdikləri nəyə görədir və o mövzunun əhəmiyyətinə görədir. Bu and içmələr beləncəsi bu şəkildədir. Çünki Quranın bir çox surələrində, ayələrində Allah Taalanın bu üslubu ilə biz yaxından tanış oluruq. Bir çox surələrdə, ayələrdə görürük ki, Allah Taala andlar içdikdən sonra nə edir? Nəzərində tutduğu həmin ağır mətləbi bizə deyir. Dünya həyatı çətinliklərlə, problemlərlə, sıxıntılarla doludur. Allah Taala bu məsələlərə görə and içir.
ilk olaraq şəhərə, müqəddəs bir şəhərə and içir. Sonra o müqəddəs bir şəhərin içərisində yaşayan bir şəxsə and içir. Burada bir sual yaranır. Bu müqəddəs şəhər hansı şəhərdir? O şəhərin içərisində yaşayan o şəxs kimdir? Bu barədə bir neçə açıqlama vermək istəyirəm. Ayədə şəhərin Məkkəsi olması barəsində bir neçə fikirlər var. Təfsirçilər, alimlər bu barədə yeşdir nəzərləri var ki, bu şəhərdən məqsəd Məkkədir. Hardan deyir alimlər? Niyə görə deyir ki, bu şəhərdən məqsəd Məkkədir? Axı, mütləq şəkildə Allah Tala and içmişdir. And olsun bu şəhərə. Bəlkə Mədinədir, bəlkə Beytülmüqəddəsdir, bəlkə Yəməndir. Hardan biz bilirik ki, bu şəhər Məkkədir? Bu barədə bir neçə fikirlər söylənmişdir. İlk olaraq, surənin Məkki surələrindən olması. Biz bilirik ki, surələr ya Məkkədə nazil olub, ya Mədinədə. Bu surə Məkkədə nazil olduğuna görə ilk ehtimal verilir ki, bizim Bələd surəsi Məkkə surələrindən olduğu üçün burada and içilən şəhər də Məkkədir. Digər məsələ, hardan deyirik bu Məkkə şəhəridir? Bu müqəddəs şəhərin əhəmiyyət kəsb etməsi. Bu böyük şəhər, bu müqəddəs şəhər böyük əhəmiyyətə malikdir. Bildiyimiz kimi, bütün peyğəmbərlər orada olmuşlar. Bu şəhər Kəbəyə görə əhəmiyyət kəsb etmişdir. Özünə dəyərlər qazanmışdır. İlk tövhid binası olan Kəbə bu şəhərdə tikilib. Həzrəti İsmail atası ilə birlikdə, Həzrəti İbrahim Aleyhisselam ilə birlikdə ilk tövhid binasını bu şəhərdə tikmişlər. Başqa bir məsələ, böyük peyğəmbərlər burada təvaf etmişdir. Eyni zamanda böyük peyğəmbərlərin qəbri oradadır. Və həmçinin Həzrəti İsmailin məqamı oradadır. Həmçinin Həzrəti İbrahimin qəbri oradadır. Hacərin qəbri oradadır. Bir neçə böyük-böyük peyğəmbərlərin, şəxsiyyətlərin qəbri oradadır. Bu məsələlərdən dərk edirik ki, həmin müqəddəs şəhər Məkkədir. Digər məsələ, bizim İslam peyğəmbərinin bu şəhərdə məskunlaşması. Məhəmməd peyğəmbər, Allahümə səllə Allah, Muhammed və Əl-Məhməd bu şəhərdə doğulub, bu şəhərdə böyüyüb, boya başa çatmışdır. Və onun mübarək varlığı, mübarək vücudu bu şəhərə böyük əhəmiyyət vermişdir. Bu şəhəri dəyərləndirmişdir. Ona görə də səbəb olmuşdur ki, Allah Taala bu şəhərə and etsin. Bu şəhərin də Məkkə olması vurğuladığımız incəliklərdən, fikirlərdən, nəzərlərdən aydın oldu ki, bu şəhər Məkkədir. Burada bir dənə məsələ irəli gəlir ki, müşriklər yanlış başa düşməsinlər ki, Allah Taala onların bütlərinə görə bu şəhərə and içir. Xeyr, Allah Taala onların bütlərinə görə bu şəhərə and içmir. Bir şəhərin əhəmiyyət kəsb etməsi orada yaşayan insanların dəyərinə görədir. Allah Taala burada and içməklə bildirir ki, sizin bütlər əhəmiyyətli deyir. Mən rəsulum olan Həzrət Məhəmmədin bu şəhərdə məskunlaşmasına, doğulu boya başıza çatmasına və mənim Qur'anımın bu şəhərin ətrafında nazil olduğuna görə bu şəhər müqəddəs olub, əhəmiyyət kəsb edib, dəyərə layiq görüldüyünə görə mən bu şəhərə and içirəm. Bir dənə məsələ var ki, Məkkə müşrikləri Peyğəmbərimizi çox əziyyət edirdilər. Ona olmazın əziyyətlərini verirdilər. Onların Məkkənin xadimliyin, böyülüyün öz əhdəsinə götürmüşdülər. Özlərin Məkkənin, Kəbənin mühafizələri bilirdilər. Bir dənə məsələ burada Allah Taala xatırlatmaq istəyir. Bu and içməklə sanki onları, müşrikləri məzəmmət edir. Niyə görə? Çünki onlar öncədən, İslamiyyətdən öncə, hətta cahiliyyət dövründə də bunlar
Məkkə şəhərini müqəddəs, toxunulmaz bir şəhər kimi bilirdilər. Hətta atalarının qatilləri də bu şəhərə sığınıb pənah gətirsəydi, ona toxunmazdılar. Amma nə cür oldu ki, Məhəmməd Peyğəmbərə olmazın əziyyətini verdilər bunlar? Nə üçün? Allah Taala bu şəhəri and içməklə həm o mövzunu xatırladır, həm Peyğəmbərin bu şəhərdə olmasını xatırladır. Bu məsələ ilə onları danlamış, məzəmmət etmiş, tənbih etmiş olur. Bu söylədiyimiz təfsir, verilən açıqlama İmam Sadiqin hədisində də bəyan edilmişdir. İmam Sadiqdən belə bir təfsir var, biz açıqladığımız həmin mövzunu eyni şəkildə o hədisdən istifadə eləmək olur. Bu həmin hədisi, həmin təfsiri oxumaq istəyənlər, o təfsir haqqında geniş məlumat toplamaq istəyənlər Məcmu-Əl-Bəyan təfsiri 10-cu cild səhifə 393-ə müraciət edə bilərlər. Assalamu aleykum və rəhmətullahi və bərakatuh.